At qonşular arasında davaya səbəb olub. Hadisə Göranboyun Əlirzalı kəndində baş verib. 35 yaşlı kənd sakini Sahilə Ələkbərova qonşunun çəpərinin yaxınlığında olan atı gəzdirən zaman Firduz Dəmirova və övladları qadına hücum edib. Onlar 35 yaşlı qadının əl-qolunu bağlayaraq onu döyüblər. Səsküyə digər qonşular gəlib və döyülən Sahilə Ələkbərovanı xilas ediblər. Zərər çəkən Göranboy rayon mərkəzi xəstəxanasına çatdırılıb. Zərər çəkənin həyat yoldaşı Xaliq Bayramov qadının ata bağlayıb sürüdülməsinin baş vermədiyini, əl ayağının bağlanıb döyüldüyünü bildirib. O həmçinin həyat yoldaşını döyən qonşuları ilə 6 ildən artıqdır küsülü olduqlarını bildirib. Göranboy rayon mərkəzi xəstəxanasında müalicə alan qadının vəziyyətinin normal olduğu bildirilib. Sahilə Ələkbərovanı döyən həmkəndlisi isə polis şöbəsinə dəvət edilərək izahat alınıb. Məhkəməyə keçməlidir, mən keçib yoxsa yox, bu köhnə işlər. Yığıldı qonşular, hamısı gəldi prokurat görürək ki, bundan ərzəyə, bunu bükətdən çıxardırlar, biz qalmışıq bunun əlində. Şəhər şəhər. Yeri əlini bağladılar kəndindən, onu sonra başladılar məni döyməyə. Atımızı onlar çəpərlə bağlayıb, açıqını bilmirəm, gətirməyə, ondan hücum elədilər üstümə, üçübə. Mən yıxdılar, itələdilər, yeri əlini bağladılar kəndindən, onu sonra başladılar məni döyməyə. Bəs belə deyək, kim xilas elədi sizi, necə olur? Qonşular gəldilər, mənim səsimə çığırtma qonşularımız töküldü, gəldilər, mənim əlim açdılar, sonra gətdilər mənim bəri oradan. Xəstəxanaya gəldi? Hə, onun sonra mənim xəstəxanaya götürdülər. Skoru gəldi? Hə, skoru. Təcrübə tibbi yardım maşını gətdi mənim. Sadəcə belə deyək, əlinizə əlini bağlayıb döyürür, deyilər, ata sürütdüyü. Yox, yox, atı sürütləmədilər, mən əncə getdim atı gətirməyə, onlar mənim üstümə hücum elədilər. Gedib yolun qırağında oturmuş, görüb yoldaşım gəlir, atı çəkib salıb darvazadan içəri, içəri salandan sonra bax, bu da deyib ki, atı salma içəri, orada atı yıxıb yerə döyüblər, suyun içinə qonşular da tökülüb, mən heç evdə olmamışam, qonşular gedib, əlindən alıbdı, əlini sarıb döyürmüşdür. O qolları şişib, belə ağaçla vurublar, qılçası şişib, ondan kürəyinə vurublar. Hamısı bu vəziyyətdir. Mən valla bir 5-6 il olar, mən heç onları danışdırmam, nə yoldaşım, nə uşağım, nə özüm. Yəni, onlar belə bir cad adamlardılar, yəni, heç kimdə, heç bir qonşu da onu danışdırmır, gedib oradan soruşa da bilərsiniz.